Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə yeni yaşamalda, Bravo Marketin yanında satışa çıxmış, 1 otaqdan 3 otağa düzəlmə, super təmirli mənzil təqdim edəcəm. Mənzilimizin ümumi ölçüsü 47 kvadratmetrdir. 19 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Binanın qaz, su, işıq təminatı daimidir, sənəd çıxarışı copçudur. Başlayaq mənzilimizin ətraflı təqdimatına. Gördüyünüz mənzilimizin giriş hol hissəsidir. Mənzilə daxil olanda sol tərəfdə sanitar qovşaqlar ayrı-ayrılıq yerləşir. Mənzilimizin qonaq otağı, yataq otağı və mətbəx eyyamımıza yerləşdirilib. Dəyərliz izlədicilər, mənzilimizin təmirı super təmir olunmuşdur. Mənzilimizdə 24 saat polis nəzarəti altındadır. Mənzilimizin çölündə kamera nəzarəti də var. Aylığı 25 manat olaraq polis nəzarəti altında mənzillər nəzarət olunur. Başlayaq qonaq otağımızdan ətraflı təqdimata. Gördüyünüz mənzilimizin qonaq otağı Qonaq otağımızdan eyvanımıza çıxışımız var. İstəyən olsa mənzili əşyalı və əşyasız satışa təklif etmək olar. Burada qonaq otağımız yerləşir. Zövqlə təmir olunmuş mənzildir. İndi isə yataq otağımızla ətraflı tanış olaq. Bu hissədə yataq otağımız yerləşir. Geniş şkafımız var. Mənzilimizin mətbəxi eyvana keçirilmişdir. Ümumiqtə 2 ədəd eyvan var. Biri bağlanılıb mətbəx olub, digəri isə eyvan kimi istifadə olunur. Hətta otağımız. Burda isə mənzilimizin mətbəx hissəsi yerləşir. Mətbəximizin birbaşa sola pəncərəsi var. Burda isə bağlı eyvanımız var. Qonaq otağımızdan ev hamıza çıxışımız var. Mətbəxə həm qonaq otağından, həm də yataq otağından keçidimiz var. Qonaq otağına keçmək üçün bu balkona çıxıb burdan daxil olmaq olar. Yataq otağındansa birbaşa mətbəxə daxil olmaq olar. İndi isə sanitar qovşaqlarımızı sizə təqdim edim. Burada mənzilimizin bir sanitar qovşağı. Səliqəli şəkildə yığılmış şkaflar var. Bu isə digə sanitar qovşaqımızdır. Nəzərinizə çatdığım ki, bir otaqlı evdə sanitar qovşaqların ayrı-ayrı olması çox böyük üstünlükdür. Bir daha mənzil haqqında ümumi məlumatları qeyd edim. Mənzilimiz yerləşir Yeni Yaşamlı, Bravo Marketin yanında, 19 mərtəbəli binanın 2-ci mərtəbəsində. Qaz, su, işıq təminatı daimidir. Ümumi kvadrat 47 kvadratmetrdir. Bir otaqdan iki otağa düzəlmədir. Dövlət ipoteka təsdiqləmiş şəxslər mənzilə rahat ipotekiya sala bilərlər. Mənzil nağd satılır. Qiymət barədə məlumat şərh bölməsində qeyd olunacaqdır. Xahiş olun video nu bəyənib kanala abunə olmağı unutmayın.